Ermənistan Silahlı Qüvvələrinin Azərbaycan ərazisinə təcavüzü nəticəsində mülki əhaliyə, dövlət əmlakına, o cümlədən infrastruktur obyektlərinə vurduğu ziyana görə qiymətləndirmə prosesi aparılıb. Qiymətləndirmə sentyabrın 27-sindən bugünə kimi və 30 il ərzində ermənilərin mülki obyekt və infrastruktura vurduğu zərərə görə hesablanacaq. Bu prosesin qiymətləndirilməsi üçün beynəlxalq, qeyri-hökumət, müstəqil qeyri-hökumət təşkilatları da proseslərə cəlb edilmişdir ki, Ermənistan tərəfindən də həyata keçirilmiş bu müharibə cinayətləri onların qiymətləndirilmələrində, onların hesabatlarında da öz əksini tapsın. Hacı olaraq burada biz iki məqama ayrılmasını xahiş edərdim. Ermənistanın Azərbaycana qarşı təcavüzü nəticəsində, yəni 30 ilə yaxın bir dövr ərzində davam edən təcavüz nəticəsində Azərbaycanın işğal olmuş ərazilərində törədilmiş dağıntılar və bu törədilmiş vandalizm və barbarizm hərəkətləri 30 illik proses çərçivəsində ayrıca olaraq qiymətləndiriləcəkdir və işğaldan azad olunmuş ərazilərimizdə aparılan ilkin qiymətlərdə Ermənistanın bu vandalizm siyasətinin miqyasını açıq şəkildə bizə göstərir. Prezidentin sərəncamından irəli gələrək asan xidmətə tapşırılıb ki, vahid məlumat bazası yaradılsın və bu da dekabrın 10-una dək yaradılsın ki, orada bütün informasiyalar, ziyan çəkmiş adamların ad familiyaları, ünvanları, ziyanın miqyası, onun maliyyə ifadəsi hər biri, yəni ki, orada deməli öz əksini tapsın. Və xatırladıram ki, 27 sentyabrdan sonra Ermənistanın təcavüzü nəticəsində təqribən 3700-dən artıq obyektə deməli müxtəlif dərəcəli ziyan dəyib və artıq hörmətli hikmət mənim qeyd elədi, evində yaşayış mümkün olmayan vətəndaşları müxtəlif variantlarda artıq yerləşdiriliblər. Dəymiş ziyanın qiymətləndirilməsi üzrə Dövlət Komissiyasının 11 işçi qrupu yaradılıb. Buraya daxildir İqtisadiyyat Nazirinin müavini, Fövqəladə Hallar Nazirinin müavini, Baş Prokurorun müavini, Kənd Təsərrüfatı Nazirliyinin Asan Xidmətin nümayəndələri, Dövlət Şəhərsalma və Arxitektura Komitəsinin sədrinin müavini, Maliyyə Nazirliyinin aparat rəhbəri. Və nəhayət, üçüncü qrup bilavasitə yerlərdə işləyən qrupdur. Bu, adiyyəti dövlət orqanlarının nümayəndələrindən ibarət tərkibdə işçi qrupu təşkil olunub. Bura həmin rayonlar üzrə icra hakimiyyətlərinin nümayəndələrdir, əsasən müavinlərdir və inşaat sahəsinə aid olan, yəni ki, məsul olan şəxslərdir. Bir də Hikmət müəllim artıq qeyd elədi, bu çox vacibdir. Yerli, özəl qiymətləndirmə şirkətlərinin nümayəndələri də bu prosesdə iştirak edəcəklər. Eyni zamanda da beynəlxalq təşkilatlar və müstəqil beynəlxalq təsisatlar da bu prosesə cəlb edilir ki, sərəncamda da Xarici İşlər Nazirliyinin xətti ilə bu prosesə bu qəbildən olan beynəlxalq təsisatların cəlb edilməsi nəzərdə tutulmuşdur. Həmçinin də bu zərərin ümumi qiymətləndirilməsi və ümumi nəticəyə gələcək rəqəmlər də Xarici İşlər Nazirliyinin xətti ilə beynəlxalq ictimaiyyətə də təqdim olunacaqdır. Çünki qeyd etdiyimiz kimi bu məqamların hər biri müharibə cinayətidir və hərbi cinayətdir və Ermənistan Silahlı Qüvvələri tərəfindən məqsəd yönlü şəkildə, hədəflənmiş şəkildə mülki Azərbaycan insanları və mülki obyektlərimiz hədəfə alınmışdır. Qeyd edək ki, işçi qrupu Tərtər, Ağdam, Ağcabədi, Beyləqam, Bərdə, Füzuli və Cəbrayıl, Goranboy və Naftalan, Gəncə, Mingəçevir rayon və şəhərlər üzrə yaradılıb. Ervin Güloğlanoğlu, Vüqar Məmmədov, Baku TV.